müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim və Ulu Öndər Heydər Əliyevin vəfatından 13 il ötür. Fərqli xarakteri, xalqına qayğı keş münasibəti ilə seçilən Ulu Öndərin fəaliyyətini bir neçə dəqiqəlik süjetə sığışdırmaq mümkün olmasa da, əməkdaşımız Ayşə İsazadə qısa tarixçiyə nəzər salıb. Sən bu himni qıcı oxuyamıyorsun. Onun xarakterində bütün cizgilər var idi. Həddən artıq ciddi olduğu vaxtda həddən artıq mülayim də olurdu. Və ya əksinə, ayrı-ayrı məsələlər ətrafında hər kəsin fikrinə önəm verir, ona qayğı ilə yanaşırdı. Bütün bu keyfiyyətlər ümummilli lider Heydər Əliyevin simasında təzahür edirdi. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın. Xalq arasında tez-tez olmağı, insanlarla zarafat etməyi müstəqilliyə qovuşdurduğu dövlətdə onu başı uca və rahat gəzdirirdi. Ən əsası isə xalqın dediyinə, onun səsinə ilk mənbədən məlumat almaq imkanı verirdi. Bütün bu qətiyyəti ilə yanaşı, bütün bu böyük təcrübəsi ilə yanaşı, Heydər Əliyev çox səmimi bir insan idi və Heydər Əliyev ətrafındakı insanlara öz fikirlərini sərbəst ifadə etməkdən tərəf həmişə şərait yaradırdı. Dövlətçilik tarixində yeniliklərə və böyük işlərə imza atan, ən müasir, hüquqi, dünyəvi və demokratik Azərbaycan yaradan, ciddiliyi və tələbkarlığı ilə seçilən ümummilli lider bütöv bir əsrin, 20-ci əsrin dahi şəxsiyyəti hesab olunur. Heydər Əliyevin dahiliyi o dövrün çağırışına cavab verə bilməyində idi. Azərbaycanın hər bir vətəndaşının hüquqlarının təminatçısı olan milli lider bu sahədə bir çox addımlar atıb. Təkcə ölüm hökmünün Azərbaycanda ləğvi Ulu Öndərin humanistliyinin bariz nümunəsi idi. Heydər Əliyev uzun illər Sovet qandalının sıxdığı milli dəyərləri yenidən sərbəst buraxmaq uğrunda çalışırdı. Onun üçün Azərbaycanın azad, suveren ölkə olması hər şeydən vacib idi. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Siyasi fəaliyyətini ötən əsrin 40-cı illərində başlayan Heydər Əliyev 1969-cu ildə Azərbaycanın birinci katibi olub. 1982-ci ilin dekabrında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitənin siyasi bürosuna üzv seçilərək Nazirlər Sovetinin birinci mavini təyin olunub. Bir müddət çalışdıqdan sonra baş katib Mixail Qarbaçovun və siyasi büronun yeritdiyi siyasi xəttə etiraz edərək vəzifəsindən istefa verib. 1990-cı ilin qanlı yanvar hadisələrinə verdiyi sərt reaksiya ilə ən çətin məqamlarda xalqın mənafeyini hər şeydən üstün tutub. Yenidən Azərbaycana qayıdaraq siyasi fəaliyyətini Naxçıvanda davam etdirib. Azərbaycanı ağır vəziyyətdən xilas etmək üçün dayanmadan çalışıb və nəhayət 1993-cü ildə çətinliklər hesabına qazanılan müstəqilliyin itirilməsi təhlükəsini aradan qaldıraraq Azərbaycana rəhbərlik xalqına xidmət etməyə başlayıb. Məni müstəqil Azərbaycan Respublikasının prezidenti seçtik. Sağ olun, sağ olun, sağ olun. Sovet İttifaqı çöktükdən sonra onun Azərbaycana qayıdışı əslində Azərbaycana bir talih uduşu idi. Əslində milli dövlətçiliyimiz, istiqlalımız çox ciddi təhlükə ilə üz-üzə idi. Belə bir ağır durumda xalqın ciddi tələb əsasında yenidən siyasi hakimiyyətə gələn Ulu Öndərimiz Azərbaycana bugünkü yüksək inkişaf etmiş olan bir dövləti təqdim etdi. Qarabağ döyüşlərində itkilərin azalması üçün 1994-cü ildə atəşkəs müqaviləsi imzalanıb. Əsrin müqaviləsi tarixə həkk olunub. Ölkənin bütün sahələrinə diqqət, nəzarət artırılıb. Təhsil, səhiyyə, sosial, iqtisadi inkişaf üçün strategiyalar, proqramlar hazırlanıb. Ulu Öndər bir çox sahədə minlərlə peşəkar kadrın yetişməsi üçün hər cür şərait yaradıb. Jurnalistlər üçün milli liderlə görüş, müsahibə peşəkarlığını formalaşdırıb. Bir çox sahəyə inceliklərinə dək bələd olan Heydər Əliyev
jurnalist peşəsinin xüsusiyyətlərindən də xəbərdar idi. Elə buna görə də o, hər zaman jurnalistlərin ən çox sevdiyi müsahib olub. Müxtəlif mövzulardan asılı olaraq sıravi vətəndaşdan dövlət məmuruna, millət vəkilinə, nazirinə qədər hər kəsdən müsahibə almaq imkanına malik olan biz jurnalistlərin fəaliyyəti dönəmində müsahiblərimizin arasında ölkə başçısı da olarsa, o zaman məsuliyyətimiz 1-5 artar. O jurnalistləri çox sevirdi, jurnalistlərin işlərini çox bəyənirdi və bizə qiymət verirdi. Bütün suallarımıza cavab verirdi, amma bilirsən, o naşı sualları xoşlanırdı. Ən kəskin suala, ən çətin suala cavab verə bilərdi və xoşlayırdı çətin sualı. Xoşbəxtəm ki, mənim həyatım bu dahi insanla üzləşdi və mən 10 il demək olar ki, bilavasitə onun yaxınlığında oldum, onunla ünsiyyətdə oldum. Onunla bir yerdə biz çörək yedik, belə vaxtlar da olurdu. Biz bir yerdə, necə deyərlər, səyahət elədik. Ümumilli liderin fəaliyyətini işıqlandıran jurnalistlər üçün səmimiyyəti, diqqəti, qayıqkeşliyi ilə Heydər Əliyev onlar üçün heç vaxt unudulmayacaq müsahib olub. Rəsmi səfərlər, çəkilişlər ərəfəsində Ulu Öndərin jurnalistlərə fərdi münasibəti bunu deməyə əsas verir. Jurnalist üçün hansı informasiya zəruridirsə, vacib idisə, onu verə bilirdi. Biz jurnalistlərə istiqamət verirdi. Biz jurnalistləri öyrədirdi, bizə müəllimlik edirdi. Ümumiyyətcə, Ulu Öndər bütün sahələr üzrə yüksək bilgiyə malik idi və daim öz bilgisin ətrafındakılarla səxavətlə bölüşürdü. Ümummilli liderin son çıxışı 2003-cü ildə məhz bu sarayda oldu. Xalqla burada sanki sağollaşdı. Elə həmin ilin bugünkü günü yenə bu sarayın qarşısında insanlar ümummilli liderə görə toplaşdı. Bu dəfə xalq ümummilli liderini bu saraydan son mənzilə yola saldı. Ayşə İsazadə, Fərid Əlizadə, Namiq Abdullayev, Bakı.